Düşünməyin ki, sönübdür Azərbaycanın məşəli. Bu diyarda hər bir oğlu yandırır öz çırağın və birlik yolun sevənlərin canında var cəsarəti bol-bol. Nə qədər də tuş gəlsə şəhər böhtan, bir o qədər də müqəddəsdir bu diyarın odu. Bəyan edirəm hər kəsə, qoy anlasın bunu hamı. Hər bir dövlət kimi Azərbaycanın da var haqqı. Girən olsa əgər haqqına, haqq kəsəcək haqqını. Odur ki, olsa danan haqqını, bu xalq çağlayacaq önündə nahaqqın. Azərbaycan ifadəsində yoxdur təşviş, təlaş. Çünki yalnız doğmalıq var bu yurdun ovqatında və yalnız azad seçimlə bağlıdır, quludur hər kəs Allahın. Firavanlıq olan məkanda olar Allahın eşqi. Bədbinliklə kül olsa, solsa bütün aləm, Azərbaycan nur saçır, rifaqla bəsləyəcək könül. Azərbaycan nur saçır, rifaqla bəsləyəcək könül.